Biz hazırda Füzulinin Kənd Horadiz adlanan ərazisindəyik, Horadiz kəndində və təbii ki, 2 il öncə sentyabrın 27-si məhz bu gün bu kəndin işğaldan necə azad olunması və ümü müvəffəqiyyət proseslərinə bir daha təkrar nəzər salacağıq və təbii ki, döyüşlərdə iştirak edən hərbiçilərimizdən əldə etdiyimiz məlumatlar əsasında. Deməli, bilirik ki, 26-sından 27-sinə keçən gecə düşmən cəphənin bütün istiqamətlərində təxribatlara əl atdı. Əsasən də Ağdam istiqamətinə qoşunlarını yeritmişdir və əsas canlı qüvvəsini məhz Ağdam istiqamətində daha çox cəmləmişdir. Və həmin vaxtda əks-həmli əməliyyatlarının tapşırığı gələndə Səlah qüvələrimiz Ağdam istiqamətində aldadıcı hücum əməliyyatları ilə başladı və nəticədə düşmən elə zənn etdi ki, artıq ordumuz onların bu tələsinə düşüb. Amma bunun tam əksisi baş verdi. Bərlərlə bir müddətdən sonra Füzuli istiqamətində əks-həmli əməliyyatlar icra olundu. 1-ci Füzulinin Qaraxanbəyli kəndi işğaldan azad olundu və hərbiçilərimiz adın çəkdim kənddə mövqeyləndi. Bu dəfə şəhər mərkəzində düşmən tərbiyçilərinin və canlı qüvvəsinin hərəkətə dair texnikalarını cəmləşdirməyə başladı ki, eləcənə etdilər ki, biz Füzuli şəhərinin mərkəzindən artıq əməliyyatları davamlı sürətlə oradan həyata keçirəcəyik. Amma bu dəfədə ağıllı zabitlərimizin göstərişi ilə və düzgün döyüş planı ilə ani qərarla döyüşün cınahı dəyişdirildi və elə olduğumuz kənd Horadiz istiqamətinə eləcə də Cəbrail istiqamətinə yönəldildi. Və nəticədə bu istiqamətlərdəki məndən yuxarı fonda operatorumuz daha yaxından göstərəcək həmin əraziləri, burdakı düşmən mövqeləri, dayaq məntəqələri, atış nöqtələri və müşahidə məntəqələri və ərazədəki hərbi texnikalar nöqtə atışları ilə yerindəcə məhv edildi və kənd Horadiz istiqamətindən olduğumuz bax bu yolla İldırım sürətlə əməliyyatlar icra olundu və silahlı qüvələrimiz, xüsusi təyinatlılarımız və quru qoşunlarımızın mənsupları və artilleriyamız məhz burdan Füzuli şəhərinin mərkəzinə hərəkət elədi. Təbii ki, mərkəzlər bizi Qaraqaxbəldən gözləyən düşmən artıq şəhər mərkəzində silahlı qüvələrimizi görəndə çaşpaş vəziyyətdə qaldı və sıxılmış dalana dırənməli vəziyyətdə qaldı. Onların yalnız iki seçimi var idi. Ya Mərkəzdə qalıb məhv olmalı idilər ya da mərkəzi, şəhər mərkəzini hansı formada tərk etməli idilər. Təbii ki, buna fürsət tapıb ərazidən qaçaqanlar oldu, əksəriyyəti isə canlı qüvvəsinə söhbət gedir. Təbii ki, elə mərkəzdə məhv edildi. Beləliklə kənd Horadiz, Füzulnin kənd Horadiz ərazisi döyüşlərin ilk günündə artıq bizi, yəni buranı azad etməklə bizi zəfərə doğru daha da yaxınlaşdırmış oldu. Oçu qaldı Kənd Horadizin 30 il ərzində başa gətirilən müsbətlərə bunu daha yaxşı kadrlar deyir. Yenə yəni, deyərdim ki, kənddən ümumiyyətlə əsər əlamət qalmayıb. Bizə sadəcə olaraq kolxoz, ağacların bas, e, belə deyəsə sıx bitdiyi bir ərazini sanki insan ayağı dəyməyən bir meşəni xatırladır. Yalnız təpələrin e, sinəsində qalan dağıdılmış, viran qoyulmuş bir neçə tikililərimiz, bir neçə evlərimiz Görə bilirik ki, bununla da bu ərazinin Kənd Horadis olduğu qənaətinə gəlmək olur. İndiki vəziyyətdə təbii ki, burdakı bu mənzərənin fonunda biz e, digər ərazilərimizə səfər edəndə də oxşar mənzərəni dəfələrlə tamaşaçılarımızın nəzərinə çatdırmışıq, amma həqiqətən də görülən işlərə, bu iki ərazində gerdə qoyduğumuz bu iki ərazində görülən işlərə nəzər salanda rahatlıqla demək olar ki, Kənd Horadizə daxil olmaqla viran qoyulan, düşmən tərəfindən viran qoyulan bütün yaşayış məntəqələrimiz yaxın zamanlarda yenidən qurulacaq və öz sakinlərinə təhvil veriləcək. Rəhman